60 mat verdi, kuyu çektirdi. Böyle bir şey olmaz. Doğru, doğru, bir şey kuyu doğru. Ezin hele kuyu Bu gördüğünüz yerdə 20-dən çox ailə yaşayır. Orta hesabdan hər ailədə 5 nəfər. Bu kanalizasiya 100 nəfər onun zulmünü çəkir. Xəstəlik, hansı xəstəlikdən? Korona da biz nələr çəkdik. Cürbəcür viruslar. Kimə şikayət edək? Nə var? Bu xəstəlikdir də. Elə bir biz burada xəstələnməklə deyil ki, bizdən də cəmaata keçir. Həftədə 60 manat mən pul verirəm. Çəkilməyinə qardaşım. İki dənə də quydu. Bax, biri oradadır, biri oradadır. Kimə də deyirsən, deyir, çəkənmək. Pulunu verir, çəkir. Ardan alaq. Külxət adamam. Yağış yağır, bütün sular hamısı dolulur. Ayda iki dəfə, üç dəfə mən quyu boşaltdırıram. Mən nə ilə boşaltdırım öz aramızda? Hamının kanalizasiyası var, bir dənə bir tərəfə çəkmək bilmirlər. Mənə çatmır ki, bu nəyə görə sağım, solumun, hər yerinin kanalizasiyası var, bir dənə bizimki yoxdur. Bizim burada qabaqlar su problemimiz vardı. Su problemini öz vəsaitimiz hesabına yerinə yetirdik. Yəni qonşular hesabına, qonşuların vəsait hesabına topladıq, pul topladıq, özümüz ətdik. Amma kanalizasiya məsələsində yüksək məbləğ istədiyinə görə, ona görə bizim gücümüz, vəsaitimiz çatmadığına görə kanalizasiya problemimiz qalıb. 2 gündən bir demək olar ki, su kanalizasiya idarəsinin maşını gəlir, kanalizasiyaları, quyuları boşaldır, gedir. Yəni problemimiz var. Problemimiz çox ciddidir, böyükdür. Ancaq sanitariyyə baş alıb gedir. Bizim xahiş edirik ki, bu barədə tez bir zamanda ölçü götürülsün, bizim bu problemimiz həll olunsun. Bizim bu kanalizasiya problemimizi həll edən yoxdur. Neçə yerə müraciət eləmişik. Oğlumun adından, yoldaşımın adından. Yoldaşım da veterandır, oğlum da veterandır. Bizim ərizələrimizə baxan yoxdur. Biz bu həyətdə yaşayırıq, quyu da bu həyətdə. Nəvələrim çölə çıxa bilmir. Quyu tez-tez yağış yağır, quyu dolur. Bizim küçədə dəfələrlə müraciət olunub. Hətta qazi və veteranlar adından müraciətlər olunub. Bizim küçədə qazilər də yaşayır, veteranlar da yaşayır. Yəni onların da adından müraciət olunur su kanal idarəsinə. Yəni deyirlər ki, elə gözləyin, gözləyin. Bizə nə qədəm gözləyək? Yəni antisanitariya baş alıb gedir. Gev su idarəsinə eləmişik. Ma deyir ki, 5000 manat pul gətir, gələk çəkək. Mən də 5000-i heç kimlə yığa bilmirəm. Mən kimə deyim ki, ma hər hansı 500 manat verin, gedək kanalizasiyamızı çəkdirək.